Əziz izləyicilər, Yaponiya brendi olan Sharp firmasının 4 qapılı soyuducusu endirimdədir. 1.80 hündürlüyüdür, 80 enidir, 70 sm dərinliyidir. Soyutma sistemi full no frostdur. Sharp soyuducusunun əsas xüsusiyyətlərindən biri ondan ibarətdir ki, soyuducuda ion funksiyası var. İon funksiyası onun üçündür ki, soyuducuda olan ərzaqların iyi qoxusunu bir-birinə qarışmağa qoymur. İnverter motordur, işığa qənaətlədir. İdarə etməsi sensor idarə etməklədir. Dondurucu hissənin də, soyuducu hissənin də idarə etməsi ayrıdır. Soyuducu hissəsi yuxarıda yerləşir. Soyuducu hissənin tutumu 268 litrdir. Soyuducu hissəsi çox genişdir. Soyuducu hissəsində 2 fresh zonası var. Ət, balıq saxlamaq üçün və meyvə tərəvəz saxlamaq üçün. Fresh zonalarında idarə etməsi ayrıdır. Dondurucu hissəsi aşağıda yerləşir. Dondurucu hissənin tutumu 133 litrdir. Dondurucu hissəsi 6 səbətdən ibarətdir. Dondurucu hissəsi də çox genişdir. Sharp soyuducusunun rəsmi zəmanəti 1 ildir. Şəhər daxili və rayonlara da çatdırılma xidmətimiz pulsuzdur. Buyurub endirimlərdən yararlanın.